Azərqaz Təhsilat Birliyinin növbəti açıq mikrofon aksiyası baş tutub. Siyəzən rayonunda təşkil olunan aksiyada quruçulu təsərrüfatı ilə məşğul olan sahibkarlarla görüş keçirilib. Çıxış edən sahibkarlar səyyar qəbul otağının imkanlarından istifadə edərək öz problemlərini səsləndiriblər. Quruçulu təsərrüfatı elə bir şey, həssas bir şeydir ki, orada qazın olmaması, yəni böyük təsərrüfata gətirib çıxartdıra bilər. Şikayətim ondan ibarətdir ki, bizə yazılan qaz zərməsinin 50% silinmişdi. Növbəti dəfə biz məcbur olduq qalan hissəsini məhkəmə müraciət elədik. Məhkəmənin qərarı olmağına baxmayaraq bu günəcən birlik keçib, sənədlər var amma silinmə getmir. İcra olunmur. O ilə bağlı, yəni sənədlər də özümdədir ki, yəni təqdim edirəm ki, yəni tanış olasınız ki, yəni silinməsi ilə bağlı. Yəni bu məsələ müsbət həllini tapsın, rəqəm olaraq orada göstərilməsin. Yəni o məbləğ olaraq cərimə orada silinməlidir. Məhkəmənin qərarı var. Bizim təsərrüfatımızda ümumiyyətlə qaz xətti yoxdur. Yəni mümkünsə ora qaz çəkilməsinə kömək göstərəsiniz. Yəni alternativ enerjidən istifadənin çox baha başa gəlir maya dəyəri. Ona görə sərf eləmir. Yəni qış mövsümündə saxlamaq orada sərf eləmir. Görüşdə Azərqaz Təhsilat Birliyinin baş direktorunun müavini Rəşad Cavadov, birliyin digər struktur bölmələrinin rəhbərləri, kiçik və orta biznesin inkişaf agentliyinin və Siyəzən rayon icra hakimiyyətinin rəhbər şəxsləri iştirak ediblər. Kimlərin müraciətləri var idi, dinlənildi. Yəqin ki istədiyiniz bir cavabı aldınız. Mən hamınıza təşəkkür edirəm. Başda bizim birliyin baş direktoru olmaqla hər zaman xidmətinizdəyik və bunu da biz məsuliyyətini yetərincə dərk edirik və bilirik. Ancaq xahişim odur ki, alqı-satqı bağlanan müqavilələrin şərtlərinə görə onu pozulmasın. İstər abonentlər tərəfindən, istər sahibkarlar tərəfindən, yəni əhali və qeyri-əhali abonentlərindən söhbət gedir. Biz o tələb olunan həcmdə o qazı çatdırırıq. Yəni, qarşınızda olan bizim öhdəliyimiz vaxtında təhlükəsiz təchiz edilməsidir. Və bunun da müqabilində müəyyən ödənişlər olmalıdır ki, yenə də deyirəm, Azərqaz Təhsilat Birliyi dövlət müəssisəsidir. Qaz da dövlətimizin, xalqımızın əmlakıdır, təbii resursudur. O pulsuz deyil, yəni bunun da müqabilində yığılan müqabilində həm bu infrastrukturu abadlaşdırmaq edirik, təmir işləri, profilaktika işləri aparılır. Yəni, bütün bunlar hamısı biz bir-birimizdən əlaqədarıq. O yüzdən bizim bu belə deyək də, tərkibdə yığışmağımız, mütləq KOBU nümayəndələrinin burada iştirak etməsi, icra hakimiyyətini sizə verilən önəmlə, qaldırdığınız məsələnin həlli istiqamətində bizim üçün vacib, prioritet olan bir amil olmasından xəbər verir. Sahibkarlarla keçirilən görüşün imkanlarından digər vətəndaşlar da yararlanıblar. Onlar da üzləşdikləri çətinliklərdən söz açıblar. Birlik tərəfindən daxil olan müraciətlərin araşdırılması üçün bütün müraciətlər qeydə alınıb. Qeyd edək ki, 3 aydır Azərqaz Təhsilat Birliyi tərəfindən başlanılan açıq mikrofon aksiyası vətəndaşların, eləcə də sahibkarların problemlərinin yerindəcə dinlənilməsinə və tez bir zamanda həll olunmasına xidmət edir.